Salamlar, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Bugün yeni bir proqramla yenə xidmət üzrəyəm. Hörmətli soydaşlar, bu günləri Azərbaycanın Qarabağ bölgəsində və İrvan Xan Mişinliyindən biz danışacağız. Bu haqda bizim hörmətli bir ziyalımız Azərbaycan Respublikasından bizim qonağımızdır. Bu qonağımız neçə kitab yazıbdır və müxtəlif ermənilər haqda təhqiqatı var və indiyə qədər 3 kitabı çıxıbdır ki, özü kitablar haqda sizə izahat verəcək və bu qonağı sizə mərif edirəm, Xaqani bəy İsmaildir. Özü jurnalist, yazıcı, tarixçi və bununla bağlı bugünləri bir proqram aparacaq. Salamlar, xoş gəldiniz Xaqani bəy. Hər vaxtınız xeyir olsun. Çox-çox lütf eləyib, səfa gətiribsən bizim bu NTV kanalına. Xahiş edirəm. Xalqımızdan, millətimizdən, güneyimizdən, quzeyimizdən salamlaşın. Buyurun, söz sizindir. Salamlar olsun dəyərli izləyicilərə. Bugünkü proqramımıza qatılaraq mən sizə öz fəaliyyətlərimlə yanaşı araşdırmalarımdan da deməli bəzi önəmli yönləri çatdıraraq sizlə bir müzakirəyə qoşulmaqda bir mutlu hiss edirəm kəndimi. Mən yazıcı, tarixi araşdırmaçı, jurnalist, eyni zamanda Azərbaycanda xalq hərəkatının qurucularından biri. İlk özgürlük hərəkatı, müstəqillik hərəkatı zamanı ilk Ali Məclisində üzv olaraq bu fəaliyyətlərdə bulunuram. Və bir ölkədə də arşivlərdə çalışdım. Türkiyədə, Kürdistanda, Azərbaycanda da bir sıra ölkələrdən də arşiv belgələri gətirərək və bəzilərinə də deməli, arşiv yayınları üzərindən ulaşaraq erməni məsələsi və türk-müsəlman soyqırımı, ermənilərin müsəlmanlara, xristiyanlara və yahudilərə qarşı soyqırımı və 31 mart olayları ilə ilgili Azəri soyqırımı deyə bir əsərləri ortaya qoydum. Bunlar hamısı tam bəlgəsəldir. Yalnız biri Azəri soyqırımı deyə qoydum. Azəri yox, biz Azəri biraz onu söyləyəcəm. Bizdə xahiş edirəm onu türk onu söyləyəcəm. Əlbəy, onu da söyləyəcəm. Yəni o ingiliscədə xarici ölkələrdə anlaşılsın deyə, yəni biraz identifikasyon kimi, onu da mən ayrıca izah edəcəm. O, tiyatro əsəridir, amma bəlgəsəldir. Bu birisiləri də, bu birisilərdə tam qaynaqlar verir və 3 dildə bu əsərlər yayınlandı. Əsasən bu tarix əsərlər, 2 əsər 3 dildə yayınlandı, amma biri o tiyatro əsəri Azərbaycan dilində yayınlandı. O zamana qədər də 31 mart soyqırımı ilə bağlı deməli, əsər yoxdur. Əslində ermənilərin hardan gəldikləri, ermənilərin necə formalaşmaları, ermənilərin Qafqaza necə gəlmələri, hətta Türkiyəyə necə gəlmələri, ümumiyyətlə ermənilərin hansı tayfalardan oluşmaları, hansı bölgələrdən köç etmələri, hansı dönəmdə o Ural-Tuvan bölgəsinə və Qafqazlara gəlmələri, yəni hardan gəlib kim olmaları, bu yöndə tədqiqatlar və sonra ermənilərin Birinci Dünya Savaşında hansı bölgələrdə, hansı torpaq iddialarında olmaları. Mənim elmi konum da budur ki, ermənilərin torpaq iddialarının coğrafiyası. Təsəvvür edin ki, ermənilər 3 dəniz arası, deməli Qara dəniz, Xəzər dənizi, bir də Aralıq dənizi, üstlər ona Ağ dəniz. Bu 3 dəniz arası Böyük Ermənistan deyə bir
plan üzerinden daim demeli çalışarak daim leviyatçı iddialarını geliştirmiş ve bu iddiaları hayaldan gerçekliğe taşımak için devamlı fırsat aramışlar. Ve bu fırsat arayarken de hiçbir hukuk, hiçbir hak adalet, hiçbir belediyeçi mizan terazi gözlemeden insanlık duygusu belediyeçi nümayiş ettirmeden bütün varlıklarıyla bu amaca ulaşmaya çalışmışlar. O bakımdan da bu Ermenilerin bu iddiaları hayata geçirirken onların hansı tərəfdaş dövlətlər olmuş, onları maşa kimi kimlər kullanmış və bu olayların boyutu, bu təhlükənin boyutu Türk dünyası üçün və insanlıq üçün nə qədərdir? Bax, bütün bunları araşdıraraq, bu ki, yazdım ki, bunlar həm də Hristiyan və Yahudilərə qarşı soyqun törədiblər, bu xarici ölkələrdə çox ilgi çəkdi. Elə ötən illəri o Chicago'da bir toplantı olmuşdu, Xocalı toplantısı. Orada benim o İngilizcəsi yabancı səfarətlərin oradakı təmsilçilərini heyrətləndirmişdi. Onun ki, İngilizcə biz basmışıq, artıq o kardeşler necə yani bu ermənilər Hristiyanlara güvenir. Yahudilər də kullanmaq istəyirlər. Erməni soyqırımı iddialarını ortaya qoyaraq Türkiyəni bölmək. Mesela, bunlar necə olar ki, özleri buralar Yahudilərə qarşı soyqırım eləyələr. Amma bunlar bütün bəlgələri ilə bizim həmin kitabda yer alır. Ermənilərin, Rusların özlərinə qarşı, Ars vilayətində, Yunanlara qarşı, Gürcülərə qarşı, Almanlara qarşı və dediyiniz kimi Yahudilərə qarşı. Güney Azərbaycana qarşı. Bəli, bəli. Türk bölgelerini ayrıca sağlayacağım ki, bunları karşı türettiği soykırımlarla ilgili benim hemen o ki kitabımda yer alan belgeler, ben indi bilmirəm bu görsədir. Bəli, görsədir. Bu burada da başka da bir kitabımın da İngilizcəsində hansı ki o da Rusiya Dövlət Kitabxanasının sitesində vardır. Bunun İngilizcəsi. Ermənilər ora əl atara onun oradakı kaydında saxtakarlıq yapmışlar. Qoyun, indi bunları buyurduğunuz. Amma bir dənə icazə verin ki, bunların gəlişi, haralardan gəliblər, harada necə sakinləşibdilər, bu nə cür olubdu gəlibdilər. Xahiş edirəm, buna da bir aydınlıq gətirəsiniz. Bəli, çox önəmli bir məsələdir. Ermənilərin bilim adamları yazdığına görə bunların sırasında erməni bilim adamları da var. Bəli. Ermənilər Doğu Avropanın demək ki, bu Bolqaristan filan tərəflərindən bizim eradan öncə, yəni insanın doğumundan öncə hardasa bir 7-ci yüzillikdə filan, yəni bizi indiki dönemden bir 2700 yıl bundan qabaq. Bunlar Türkiyənin indiki Van bölgəsinə gəlmişdir. Baxın, Türkiyəyə də bunlar gəlmədir. Bəzəri iddia edir ki, bunlar Türkiyədə torpaq iddiasında bulunurlar. Yəni tarixi ədalət baxımından bunların Türkiyə torpaq iddiası o Ağrı Dağı bölgəsində ola bilməz. O başqa ki, ben burada məskunlaşmışam, burada mənim bəzi hüquqlarım var, vətəndaşam. O başqa məsələ. Amma bu mənim tarihi yurdumdur. Və mən bu davanı sonradan sürdürəcəm. Böyük Ermənistanın da ürəyi buradır. Bəli. Bu artı başqa bir iddiadır. Və belə deyək ki, çox yersiz bir iddiadır. O yüzden de
O yüzden de Türkler demeli bunu başa düştüler ve Türkler bunu başa düştükleri için bunların karşısına hem hukuki hem diplomatik hem de askeri tedbirler almaya zorunda kaldılar. Şimdi o olaylara elbette. Demeli bu Bulgaristan taraflardan müəyyən tarixi dövrdə dediğimiz kimi İsa'nın doğumundan bir 700 yıl önce bunlar gelmişler o zaman da orada Van bölgesində indiki tarixi Urartu ərazisi kimi tanınan bölgədə yazılar var idi, qədim yazılar. Onlar da indiki bilim adamlarının araşdırmalarına görə Ermən-Türk boyu var. Ona məxsusdur. Amma bunların özləri hay kimliyindən gəliblər ora. Və sonra Ermən boyu ilə də biraz qarışıblar, biraz orada miqrasiyondan sonra. Sonra o Ermən zadı Albandan ayrıdır məgər? Ayrıdır, ayrıdır. Bu Ermən-Türk deməkdir. Ermən Türk boyudur. Necə bir özbək, necə bir var. Bəli, bəli. Amma bunlar bilsin ki, etnografik bir addır. Məsələn, salın dağda yaşayan salın xalqların birinə deyirlər ki, bunlar tatlılar, dağda yaşayırlar. Bəlkə belə etnografik addır, amma bir boy adıdır. Türk boy adıdır. Ona görə ermənilər, mən bir bilimsel çalışmam var, orada yazmışam ki, ermənilər tarixi sürəcə bir kimliklə gəlmiş, hay kimliklə. Amma sonra iki kimliklə davam etmişdi. Nə deməkdir? Ermən xalqının da deməli arxeoloji uğurlarını, indiki arxeoloji buluntular əsasən bizim anladığımız uğurları da özlərinə almışlar və oranın əski sakinləri kimi davranaraq güya bu bir qədər sonra güya bunlar buranın əski sakinləridir və bunların ana yurdudur. Bu baxımdan tarixə bir kimliklə, hay kimliklə daxil olan ermənilər Urartu yazılarını da kəndlərinə mənimsəyərək Urartu mədəniyyətini də və yerli xalq olmaq amacını ispat etmək üçün sonralar bu iki kimliklə çıxış etmişlər. Bugün də iki kimlikdən doğan nailiyyətləri, uğurları öz deməli ki, uğurları kimi öz kəndilərini alıb tarixi sürəcdə yürüyürlər. Onun üçün də var qıpçaq ermənilər, bir qıpçaq ermənilər, onlar təmiz türkdür. Onlar deyirlər ki, siz haysınız. Bunların da bir qismi, albanlar da vardır siz dediyiniz kimi. Onlar da Hristiyan türklərdir. Onların da bir hissəsi Qriqoryan kilsəsinə tabi etdirildikləri üçün müsəlmançılıq bizim ərəblər buranı işğal etdiyindən sonra bizim babalarını çox böyük xəta yapıblar, götürüblər kilsələri boşuna bıraxıblar. Boşuna bıraxanda ermənilər gəlib ona sahibləniblər yavaş-yavaş bir qisminə. Sonradan həm ərəblər, həm də sonradan ruslar Alban kilsəsini, Alban Türk kilsəsini erməni kilsəsinə tabi ediblər. Və o başlayıblar onların yazısı ilə asimilasiya getməyə. Bunlar mən dedim, indi gələk görək. O qara kilisə vardı Urmuda, qara kilisə. Bu o cür ki, axtarıblar Azərbaycan, bizim qərbi Azərbaycanda, yəni Urmu şəhərində. Və Qaradağda bəzi kilisələr var. Bunlar hamısı cadın abidələrindəndir. Alban cadında. Yəni, birinci Həzrəti İsa'nın cadından ki, həvariyunlarından ki, gəlibdilər, Urmuda onu tikibdilər. Və onlar Alban olubdular, Alban cadları. İndi ermənilər özlərinə çıxırlar ki, güya bu bizim cadımızdır. Oratuları da, hətta oratuları da bilər özüm bir dənə Pastor Maçiyan var. Pastor Maçiyanın yazdığına əsasən deyir ki, quya zatı oratular
zattı. Uratular ermeni olubdular. Halbuki razılıq var Sarabda, bizim Sarab şəhərində, Azərbaycanda. Razılıqda bir dənə, razılıq adında bir dənə kət vardı. Kətdə hələ də Oratunun kətibələri qalır orada. Ki göstərir, bunlar Azərbaycanlı Türk olubdular. Bəli. Buyurun. Siz dediniz, mən bu Pastırmacıyanın bir statı da var məndə, ondan iqtibası götürmüşəm. Burada da göstərir ki, amma ondan da bax, Lenorman var, Safçavazli var, Rawlinson var, bunlar görkəmli, deməli, Mixi yazılar, Çivi yazılar, Şərq yazılar, Doğu bilmə uzmanlardır. Bunlar da yazır, məsələn, biri də yazır ki, burada ermənilər Frikiyadan gəlmişlər. İndi o qədim adları var, o mən sadaladığım bölgələri qədim adları var. Onlar mən deyir, bunlar deyir, gəlmişlər, yerli deyir, Urartuları sıxışdıraraq o bölgə, indi həm o dövrdə nəsə el olub ki, bunlara kimsə dəstək olur ki, bunlar gələ biliblər də. Hə. Və onların deyir, bütün deyir, əfsanələrini, onların dilini və onların bütün yazılı mədəniyyətini deyir. Bunların öz uzmanları deyir də. Bəli, bax, o Pastırmacıyan da yazır, onlar dünya miqyaslı uzmanlardır. Bunun ardınca Pastırmacıyanın üçünü vermişəm. O da deyir ki, ermənilər deyir, batıdan gəldilər doğuya doğru, friklərlə, deməli, insanın doğumundan 6-7 yüz il öncə, bayaq mən 7-100 il deyirəm. Bəli. Yəni, Pastırmacıyan da yazır ki, onlar da Urartuya gəlmədirlər. Gəlmədirlər. Yəni biz bunu istəyirik ki, biz erməni konusunda bizim xalqımız dünyanın müxtəlif ölkələrində həmişə biz üz-üzə gəlirik. Bu savaşla gedəcək. Ermənilər, mən bu mübarizələr gedəcək. Çünki ermənilərlə barışmaq da hamısı şərti məsələlərdir. Ermənilərlə barışdınsa da erməni yeni bir aşamaya gəldi, yeni qüvvələr nisbətində özünə bir fürsət gördü. Erməni durası deyil. Mən indi misal gətirə bilərəm tarixdən. Siz birini gətirin. Məsələn, Birinci Dünya Savaşından sonra ermənilərin Qafqazlarda torpaq iddiasına son qoyan Kaş müqaviləsi oldu. Amma Kaş müqaviləsi 21-ci ildə imzalandı Türkiyə, Azərbaycan, Gürcüstan, Ermənistan tərəfindən Rusiyanın qarantörlüğü ilə. Bundan sonra bunlar yenə Qarabağ məsələsini qaldırdılar. Bəli. 23-cü ildə yaxşı ki, Nərmanov oradan imkan vermədi və geri qaytardı, qərarı dəyişdirdi. Vermişlər Qarabağ ermənilərə 2023-cü ildə, yox, 1923-cü ildə. Və burada Qafqazlarda erməni iddialarına hüquqi cəhətdən beynəlxalq Kaş müqaviləsinə son qoyuldu. İndi baxaq görək Türkiyə-Ermənistan dırnaq arası. Türkiyə-Ermənistanda da deməli İstiqlal savaşı bitdi Sənata Türk'ün başkanlığına. Sonradan bütün ölkədən İngilizlər, Yunanlar, Ermənilər, İtalyanlar hansı doğdular, dənizə töküldülər, doğuda da ermənilər. Bunlar sonra Lozan müqaviləsi oldu 1923-də. Lozan müqaviləsi 23-cü ildə bağlanana sonra erməni konusunda Türk ərazisində son qoydu. Hüquqi cəhətdən beynəlxalq. Amma gəlin görək, bugünkü erməni konstitusiyasına yəni nə yazılıb? Doğu Anadolu vilayətləri hamısını Ermənistanın torpağı kimi yazılır. Yəni, deməyim ondadır ki, ermənilərlə uluslar arası hətta bir belə deyək, anlaşman da olsa arxayın olmamalısın. Yəni, diplomasini sürdürməlisən, tarixi bilgiləri, diplomasini sürdürməlisən, dünya çatdırmalısan bir xəstədə və ermənilərin sürkənliyi, dayaqları sarsıtmalısan. Ermənilər kimi sürkənir? Xristiyanlara və yahudilərə. Xristiyanlara, yahudilərə qarşı yaptıqlarını dünyaya çatdırdıqsa, ayaqları yerdən məzur üzülməyə. O yüzden de həm Lozan, həm Kaş anlaşması bu günləri qüvvədə olduğu halda ermənilər həm bizim torpaqlara iddia edirlər, həm də Türkiyənin başqa iddiaları da var, onları da mən deyə bilərəm.
Bak bu cüre. İndi Kafkaz'a nece geldiler? İstiyorsunuz onu da bayağı siz soruştun. Bəli. Bəli. 1960 1699-cu ildən başlayaraq Erməni knyazı var idi Ori. Bu düşdü Avropaya, bir qaç Avropa ölkəsində bu krallarla görüşdü və deməli Erməni konusunda bir dəstək almaq istədi. Bir Erməni muxtariyyəti biz yaradaq. Sizin dəstəyinizlə bu söhbətlərə belə onu xoş qarşıladılar da. Diplomatik cavablar verdilər. Ancaq ki, kəsin bir qərar verilmədi. Ondan sonra üzünü döndərdi, gəldi Dəli Petrovun yanına, birinci Pyotrun yanına, Rusiya imperatorunun. Və ona sıcaq dənizlərə çıxmaq üçün Rusiya imperiyasının sıcaq dənizlərə, o sıradan İran üzərindən sıcaq dənizlərə çıxması üçün buna proje verdi ki, Qafqazda bir... Xəlic Körfəzə qədər İran... Əlbəli. Qafqazda bir, orada həm də yani Bolqarat açması üçün çox ehtiyacı var idi imperatorluğunun. Onun üçün də bunlar onların marağından yapışdılar və dedilər ki, və biz Qafqazda da bir istəyirik ki, erməni muxtariyyəti olsun Rusiyanın tərkibində. Amma sonradan elə oldu ki, Rus Pyotr bir neçə yürüşlər elədi, hətta İranın Təbrizə qədər də gəldi filan. Sonradan Pyotr'dan sonra gələn deməli, ölkə başçısının dönəmində biraz bu işlər yubandı və s. Amma 1725-ci ildə Petronun qərarı var. Deməli, ermənilərin deməli, Qafqaz vilayətlərinə köçürülməsi. Amma hələ o vaxtı Qafqaz işğal olunmayıb. Amma Dəli Petronun qoşunları arada bərədə deməli, axınçılıq yapırdılar. Axınçılıq yapırdılar, gəlirlər ta siz dediniz kimi İranın güneyinə qədər yəni bir növ hərəkət eləməyə çalışırdılar. Amma İranda da girir. Yəni ki, indiki İran kimi tanıdığımız dövlət arasında da girirdi. Bu, bütün bu proseslərdən sonra elə oldu ki, 1795-ci ildə Qarabağ xanlığının üzərinə hücuma çəkildilər. Qarabağ xanlığı birləşdi. Rusiyaya sonra Gəncə xanlığı savaşaraq 1804-cü ildə Cavad xan şəhid oldu. Ailəsi də şəhid oldu. Amma yəni xanlıqların birliyi yox idi. Həm də İran, indiki İran kimi tanıdığımız bölgədə Türk hökmdarlığı olsa da bunların Osmanlı İmperatorluğu ilə bir uzlaşması yox idi. Ben bunu Türkiye'de TV5'te de söyledim. Dedim yani Rusya'nın Kafkaz'ı işgali zamanı Osmanlı İmperatorluğu ile İran'daki Türk hanedanlığı arasında bir uzlaşma olmuş olsaydı hiç vakti Rusya Kafkaz'a girebilmezdi. Onun da nedenlerini anlattım. Bunlarla ayrı ayrı savaştılar. Türklerle Balkanlarda savaştılar. Orada bir keçici sülh bağlandılar. Sonra koşunlar çektiler bu tarafa. Qafqaz üzərindən İran bölgəsində bizim Türk devlet olan o zamanki sülaləsi olan İran deməli, dövlətinin qoşunlarını yendilər. Sonra bunlarla əl bağladılar, sonra getdilər orada yenə Türklərə əzdilər. Baxın ha, bunların arasında uzlaşma olsaydı, o qoşunu o yana bu yana çəkilsək, bunlar artıq Rusiyanın qabağını kəsə bilərdilər və bu işğallardan sonra ən çox savaşan İrəvan xanlığı oldu. Təsəvvür edin ki, 1927-ci ilə qədər 23 il İrəvan xanlığı tək başına savaşdı. İrəvan xanlığının ötəsinə keçdilər. Güney Azərbaycanı keçdilər. Naxçıvanı tutdular. Görkəmini tutdular. İrəvan xanlığını ala bilmir. 23 il tək başına savaşdı. Amma yenə də axırda oradakı olan tək-tük ermənilərin, o zaman orada ermənilər yox idi. Amma ki, indi hər ölkədə müəyyən xalqlar ola bilir də, məsələn, torpaqlar yaşayır, çox az şəkildə də. Onların orada xəyanəti sayəsində, deməli, İrəvan xanlığının haqqında məlumatları verərək və İrəvan qalasının sirlərini verərək. Sonra o zaman döyüşdə İrəvan xanlığı həmişə, deməli, su quyularını bağlayarmış, müəyyən taktikçilərdən istifadə eləmiş sulardan.
Türk uylarını bağlayarmış, sonra bunlara yerli miniklar varmış. Onun hamısında Ermeniler Rus əskərlərini xilas ediblər. Yol göstəriblər, onlara minik veriblər vs. Türk uylarının yerini göstəriblər. Ancaq sonda çoxlu qoşunların sayı artdıqca İrəvan qalası artıq İrəvan öncə Sərdarabad qalasında müqaviməti orada təşkil edirdi ki, müəyyən bir məsafəyə qədər düşmanın qarşısını alsın və ən axırda 27-ci ildə 1827-ci ildə bu elə bil ki İrəvan qalası təslim oldu. Daha Rus qoşunları çox sayda gəlmişdi. Və bundan sonra isə ermənilərin köçürülməsi başladı. Məndə bir kitab var, Rus müəllifidir. Deməli, müəllifin adı Glinkadır. Onun belə bir əsəri var. Rus dilində də adı. Deyir ki, Pereselenia Armiyan Azərbaycanskih görün, adı necə başlayır. Yəni, Azərbaycan ermənilərinin köçürülməsi. Rusiya hakimiyyəti ərazilərinə Azərbaycan ermənilərinin köçürülməsi. Yəni, Güney Azərbaycanın adını orada. O işdədir. Yazmır ha, İran ermənilərinin köçürülməsi. Yazır ki, İran ermənilərin və Zadın, hətta Zadda, Suqovuşanda bir dənə kət vardı, Marağa kəndi. Bu Marağa kəndi həmin Güney Azərbaycanın Marağasından köçürülmüş ermənilərdir ki, Qribaydov o zaman Sisyanovla zad edirlər, bu göndərilmiş, ondan Sisyanov Lazarova hətta zad edir, onları 20 il vericidən azad edir, onlara müxtəlif yerlər verirlər Qarabağda, ondan işlər görürlər və orada Urmudan ondan sonra zaddan erməniləri köçürdük, gətirilmişlər Qarabağda. Sakinləşdirilmişlər. Sisyanovun əmrinlə Lazarov gəlir. Lazarov orada bir dənə Rus polkovnikiymiş ki, orada yerləşdirilmiş. Buyurun siz. Bəli, burada göstərir, bax bu tarixi bəlgədə də göstərir. Erməni vilayətinin ilk yönəticilərindən general Paskeriç 1828-ci ildə mayın 26-sında Qraf İbiçə göndərdiyi raporda bu köçlər haqqında yazırdı. 279 ailə Qarabağa, 948 ailə İrəvan vilayətinə köçürülüb raporda. Sizin dediyiniz kimi polkovnik Lazarev əmin edib ki, tezliklə köçkün ailələrin sayı 5000-ə çatdırılacaqdır. Rusların da Güney Qafqaza köçürülməsi haqqında Dövlət Şurası 1830-cu ildə ayrıca bir qərar qəbul etdi. Düzdür. Yəni siz dediyiniz kimi bu dövlət siyasəti olaraq burada ermənilərin tədricən köçürülməyə başladı və sonra nə baş verdi? 1828-ci ilin martın 21-də özdə bunlar həmişə Novruz bayramı günləri bizə əleyhimizə qərarlar almağa adət kərdədirlər. Çox vaxt həm soyqırımlarda da həmin günlərdə başlamaqlarını mən görmüşəm mart hadisəsində. Burada da deməli 21 mart 1828-ci ildə burada erməni vilayətinin yaradılması haqqında Çarlıq Rusiyası qərar qəbul elədi. Tam doğrudur. Bəli. Yəni Türkmənçay müqabiləsindən sonraki 25 il İran Azərbaycanla Abbas Mirzanın fərmandehliklə baş komandanlığından ki Azərbaycanlılar Ruslarla dava elədi. İndi bu davanı İran-Rus davası kimi deyirlər. Demirlər Azərbaycanla Rus davasını demirlər. Düzdür, düzdür. Burada da deməli iş o yerə çatıb ki, bu həmin ki bu vilayətdə həm də ermənilərin bir baş keşişi var idi Nevses adında. Bu ermənilər həmin bu vilayət qərarı veriləndən sonra bunlar o qədər zülm elədilər ki, bu yerli ki ondakı İrəvan türklərinə. Bu artıq qanun pozuntuları, cinayət o dərəcəyə çatmışdır ki, artıq sonradan Çarlıq hökuməti özü bu Nevşesi oradan uzaqlaşdırdı. Və bir az keçdikdən sonra, məncə 1840-cıdır, yəni necədir, mən gələk burada notlara baxam, bu şey ləğv olundu, erməni vilayəti ləğv olundu
bir Xəzər vilayəti yaradıldı. Bir de Gürcülərlə bağlı bir vilayət yaradıldı. Gürcü İmereti vilayətidir yoxsa necədir onu mən gərək nota baxım deyə yaradıldı. Bu o deməkdir ki, ermənilərin əlindən biraz ki hakimiyyət versən hətta onların törətdikləri cinayət və haqsızlıqdan onu ora təyin edənlər belə zar olmağa başlayırlar. Yəni ruslar belə zar olmaq. Hətta Rusiyanın deməli bir dönəmdən sonra belə bir qərar da vermişdi ki, ermənilərin nisbətən çox yaşadığı vilayətlərdə memurların erməni millətindən təyin olunması müfəqqəti dayandırılsın. Bax, mən o bəlgəni də, mən bir dəhə də bu başına toxunarım, o bəlgəni də mən sizə çatdıraram. Mən doğru demişəm. Deməli, o bir də nə ilə bağlıdır? Ermənilərin ki, bu torpaq iddiaları var, bunların, inanırsınız mı, bir qismi elə Rusiyaya qarşıdır. Mənim bu kitabımda ona görə ermənilər bunun Rusiya Dövlət Kitabxanası arşivində onun notlarını, anotasiyasını saxtalaşdırıblar ki, ruslar anlamasın ki, burada, bu kitabda ermənilərin ruslara qarşı soyqırımı və torpaq iddiaları var. Böyük Ermənistanı kuzey sınırları bugünkü Rusiyanın Stavropol, Krasnodar və Rostov illərinə dayanır. Və buna ermənilər Kuzey Ermənistan deyir. Kuzey bir dənə, burada bir dənə sorğu gəlir. Çox həmiyyətli və mühüm bir sorğudur. O da budur ki, Rusiya niyə belə istəyirdi orada bir dənə xristiyan dövləti yaratsın? Bunun məqsədi nə idi? Bəli, bu bilirsiniz, isti dənizlərə çıxmaq, Rusiya imperatorluğunu, gücünü artırıb, sınırlarını genişləndirmək, böyük buna bir iqtidar qazandırmaq üçün dəli petronu Avropada yetişdirdilər. Dəli petronu sarayda da yetişdirdilər. Avropada da dəli petroya qədər Rusiya imperatorluğu imperatorluq deyildi. Moskva knyazlığı idi. Çox sınırlı bir devlət idi. Yəni Rusiyada imperatorluq dönəmi 1-ci Petrodan başlayır. Və bu 1-ci Petro fikirləşdi ki, yaxşı olar ki mən isti dənizlərə çıxam, imperiyamı genişləndirəm. Onun üçün mənə qarşı 2 dənə güc var. Biri indi o zamanları Səfəvi imperatorluğu, biri isə Osmanlı imperatorluğu. Mən bunların ikisi ilə baş edəndən bir yolu qalır ki, bunlar arasını vuran, birinə deyən sən şiəsən, birinə deyən sən sünnisən, bu təfriqanı aparam devlət səviyyəsində. Ajanlarımla vəsər bunları qarşı qoyan, savaşdıran həm də bu Avropanın da taktikidir, bilirsiniz. Hə. O Şah İsmail dönəmindən də bu yürüdülürdü. Ki bunlar birləşməsin. Çünki Sultan Səlim Avropanı tam zəbt etmək istəyəndə Şah İsmail bax ki savaşa girdi. Və bundan başqa İldırım Bəyazit də istəyirdi ki Avropanı tam fəth eləsin. Bu zaman Temür Ləkkərli bununla savaşa girdi. Baxın, türklər bir-birinlə savaşmasaydı əlbəttə ki, orada heç bir erməni vilayəti də yaradılmazdı. Bugünkü gündə Qafqazda erməni dövləti də olmazdı. Və o yüzdən onu özü üçün bir dayaq nöqtəsi kimi Bəziləri də bu təhqiqatçılardan bəzisinin etiqadı üçün orada xristiyan dövləti yaratmaqdan hədəf bu idi ki, iki türkün arasında bir dənə yəni Azərbaycanla Türkiyənin arasında bir dənə baza yaratsın. Orada türklərin bir-birindən əlaqəsini kəssin. O bir fikirdir. Amma axı o zaman türklər çoxdur. O ermənilər də baxırsınız ki, çox az sayda idilər. Azərbaycan da az deyirdi ki, Azərbaycan da
o zaman bir güc idi də. Yəni o Beqoli siz həm Səfəvi zamanında, həm Nadir Şah Əfşar zamanında, həm Cat zamanında bunlar özləri bir Qacar zamanında özləri bir super güc idi. Ağa Məhəmməd xan hara kimin getdi? Cəng elədi ruslarla. Həmin Ağa Məhəmməd xanın intiqamı idi ki, Cattan Abbas Mirzə ilə cəng 25 il müharibə və mollalar da özləri bu tərəfdən cad elədilər, qızışdırdılar milləti, qoymadılar sülhə gedə. Ondan sonra fitva, cahat fitvası verdi. Heç özləri də yardıma gəlmədi farslar. Yəni ermənilərin deməli dəstəyini bir aşamada onları qullandılar ki, sonradan bunu getdikcə böyüdərik. Yəni Qafqazı götürərik və bu aşama həll olandan sonra bunların arasında vurarak isti dənizlərə çıxmaq o həmin Petronun bəli 1917-ci il ki o cür soyqırma çıxdılar həmin elə o məsələ idi. Hə, o 17-ci ildən sonra siz dediyiniz plan onda bəli başladı ki burada bir ona kimi Ermənistan dövlət deyildi. Erməni vilayəti, ermənilərin köçürməsi bunlar Bakıya kimi gəlmişdilər də. Bakıya kimi bəli. Bakıya kimi o Şamiyan gəlmişdi. İndi onu deyirsinizsə, o ayrı aşamadır. Onu da deyərik. Əlbəttə ki, Şamiyan deməli erməni qüvvələri ümumiyyətlə Birinci Dünya Savaşında Çarlıq Rusiya ordusu sıralarında çox böyük sayda təmsil olunurdu. Bunların məqsədi oydu ki, həm Doğu Anadoluda, həm deməli ki, indiki İran coğrafiyasında, xüsusən də Güneybatı Azərbaycan torpaqlarından, bizim Kuzey Qafqaz Azərbaycanından və başqa da Gürcüstanın, hətta Kuzey Qafqazın, hətta mənim bir araşdırmalarıma görə Orta Asiyanın da bir hissəsindən ibarət bir böyük Ermənistan onların deməli planı Çarlıq Rusiyasının istihbaratı tərəfindən belirlənmişdir. Onu mən bu kitabda yayınlamışım. Amma nəyi demək istəyirəm? Bu zaman ermənilərin fəallığı var idi ki, ermənilər bəs necə oldu? Güney Azərbaycanda da soyqırım törətdilər, Anadolu'da da törətdilər, Gürcüstanda da törətdilər, Kuzey Qafqazda da törətdilər, Orta Asiyada da törətdilər və Azərbaycan, Bakı mərkəzli bölgələrdə də törətdilər. Bunlar bu qədər qüdrətlər yoxdur. Üçün törədə bildilər ki, bunlar Birinci Dünya Savaşında bəzi rəqəmlərə görə 150 min, bəzi rəqəmlərə görə 250 min könüllülər qarışıq. Erməni Rusiya ordusu sıralarında Doğu Anadolu'da türklərə qarşı savaşırdı. Bunlardan bir neçə mini də Fransa 250 min erməni hardan gələ bilərdi? Bunların cəmiyyəti nə qədər idi 250 min ona? 150 min, yox bu rəsmidir. Onlar çünki çox yazıldılar. Onlar Çarlıq Rusiyası da onları əskəri alırdı. Onlar Çarlıq Rusiyasını hələ Birinci Dünya Savaşına qədər siz inansınız ki, hələ 1877-78 Rusiya-Türkiyə savaşında, Osmanlı savaşında ermənilər rol almışdı. Az çox yavaş yavaş bunların generalları, planları da Lazarev və başqaları onların da ismi var. Kitablarda. Onlar artıq o savaşda yer almışlar. Getdikcə onlar aşamalarla işləyirlər. Hazırlıq yapırlar, növbəti bir adım atmaq üçün onun bazasını oluştururlar. O yüzden de deməli artıq ermənilər Qafqaza köçürüldükcə nəyə qədər artmışlar da onlar Rus ordusunda təmsil olunurdular. Və bir de çağırış, onların katolikosu da çağırış eləmişdi. Ki bütün əgər erməni məsələsinin həllini istəyirsə biz Rusiyaya kömək eləməliyik. O yüzden təsəvvür edin ki Birinci Dünya Savaşında Qafqaz cəbhəsində, Doğu Anadolu cəbhəsində 250 minə qədər 150-250 min arasında erməni var idisə 170 min cəmi Rus var idi. Baxın, o baxımdan onların da orada hansı xəridə servis müqaviləsində ermənilərə 170 min 2 kilometre kare yer almıştı. İndi Azerbaycan sahesine ne verdi Kuzey Azerbaycan'ın? Onun yarısı kadar. Doğru mu?
O bakımdan da yani Ermenilerin iştahına bakmayarak eyni zamanda buna hazırlıkları da vardı ve bunlar hazır olarak Rus ordusunun silahını taşıyırdılar. Ve Birinci Dünya Savaşı'nda 3 Mart 1918 yılda Almanya ile Rusya arasında Lenin ki gelenden sonra anlaşma oldu ki Rusya'nın ben imperial sefelerden geri çekeceğim, adaletli bir devlet yaratacağım, ben hiç kim toprağımı işgal etmek istemiyorum ve halklar da öz müqəddəratını təyin eləsinlər. Bizim ölkədəki, məsəl üçün Azərbaycan kimi, Gürcüstan kimi, Ermənistan kimi bölgələrdə də milli dövlətlər yaransın. Mən bunu etiraz eləmirəm. Bax, bunun kimi bir bəyanlarda bulundu başlanırsan hakimiyyətə gələndə. Və o zaman da həmin müqavirəyə əsasən də Doğu Anadolu'daki koşunları dedim, ben buradan çekeceğim. Buna deyilir Brest-Litovsk anlaşması 3 Mart 1918. Ve bunun Osmanlı da deyim müttefikiydi Almanya'nın, o yüzden Almanya'nın esas razılığı oldu. Osmanlı da onun içindeydi. Ve sonra bunlar ama çekildiler çekilmeyene Ruslar kısmen. Yavaş yavaş çekildiler ama bütün silahları Ermenilere bıraktılar. Andranik'ti, Drodu, Müjde'di, Nazarov'du, Nazarbekov vesaire vesaire. Tüm bunlar hangi olan komandanlardı? Ve bunlar oradan Andranik zattan Türkiye'den o kulağı kesmiştiler Türkler. Evet. Ondan sonra gelip Urmu'da zat eliyipti. Özüne ordu yığıp ondan sonra gelip Azerbaycan'da. Evet, şimdi onu diyeceğim. Hemen oradan sonra bu Ruslar ki bunu bıraktıkları çıktılar kısmen. Ama silah suçatı bunlara bıraktı. O zaman Türk ordusu bunlara ultimatum verdi. Dedi, çekilin. Buranı ben götürmeliyim. Brest-Litovsk anlaşması için. Bunlar onu vermek istemediler. Biraz savaşmak istediler Türklerle. Ama Erzurum'un üzübəri tarafı, Zahid Paşa'nın ordusu bunları darmadağın edip kova getirdiler. Türkiye sınırından attılar qırağa. Bunlar kaça kaça, indi bakın, kaça kaça yollarda da soykırım törede Kars'tan üzübiyene geldiler. Doluştular, Naxçıvan'a doluştular, Güney Azərbaycan'a doluştular, İndiki İrəvan bölgesine doluştular. Türk ordusu bunları sıxıştıra geldi İrəvan 6 kilometreyle. Artık Türk ordusu İrəvan'ı götürürdü. Ve bu zaman bunlar başladılar yalvarmaya. Vay Rusya'nı başladılar vəkil eləməyə, Batı blokunu filan. Onlar da Türklerin karşısına aldılar ki, onların mərkəzinə doğru getmir. O zaman da artık Kafkaz'da 3 cumhuriyet, Güney Kafkaz'da 3 cumhuriyet teze elan olunmuştu. 28 Mayıs döneminde, 18 yılında. Bak bundan sonra onlar bir kişi arazide Türkler bunları 9000 kvadrat kilometre kareye otuzdurdular. Ama bakın bunlar Sevris'te ne kadar istediler? 170 bin. Oradan Türkler bunu 9000 çoxu başa düşmür deyir ki, Türkler bunların istiqlalını birinci niyə tanıdı. Çünkü Trajet Türk'ün daxı. Trajet Türkiye'nin de ki, bu hem öz ərazisinin çıxartdı, Rusya ərazisi salirdi, onda Qafqaz var. Rusya ərazisinin özündə, Rusiyanın özünün kəsdi ona verdi. Düzdür, bizim də bax torpaqlarımızda. Ama elimizde olmadığı halda biz ona tədbir ala bilmirik. O baxımdan onların da bir kısmı doğru değişti. Türk ordusunun karşısından kaça ama ellerinde silah hazır idi. Ve bunlara da yerli Ermeniler, Güney Azerbaycan'daki Ermeniler koşuldu. Ve Asuriler de, Asuriler de onlara koşuldu. Evet, Asuriler de bunlarla bir yerde gelmişti. Asuriler de Cilolar da değiller. Cilo değiller. Bunlar da, ve bunlar da Güney Azerbaycan'da soykırım törettiler. O şehirlerde siz daha iyi bilirsiniz. Boy, Selmas, Ulmiye, Köyne, Şehir, Fesel, Tebriz. Buralarda istiyorlar ki böyle Ermenistan bir pasası yaratsınlar. Ve bunlar o zaman orada demeli ki Urmiya'da Hristiyanlardan ibaret bir hükümet gibi kurmak istediler ama derhal Osmanlı ordusu geldi. Ama onlar soykırım törettiler 130 bine kadar yazdılar. 130 bin civarında Güney Azerbaycanlı kardeşlerimizin, bazılarımızın kanı töküldü. Ben onu kısa derim, ona ayrı bir problem edelim. Bəli, Seyid Əhmədi Kəsrəvi ve Mu'təmmüdül Vüzəra bunu yazıbdı, qəşəh yazıbdı. Bəli, Seyid Əhməd Kəsrəvi yazıbdı. Sonra bu başka burada müəlliflər de var. Bəli,
Onların hamısında ifade olunur ve İran polis departamentinin de arşivlerinde o belgeler saklanılır. Evet. Onların da Ermenilerin bu soykırımının, yani Ermeniler təşrif orada törətdi. Təsəvvür edin ki, Ermeniler eyni zamanda, onlar orada törətdiyi zamanda Güney Azərbaycanda. Şamiyancil burada, Bakıda. Bəli. Bakıda, Bakı ətrafı Qubaya qədər, Quzeydə, Güneydə, bilirsiniz ki, Lənkərənə qədər, o tərəfdən də bunlar istəyirdi ki, Kürdəmir və s. göl şəhərlərinə qədər oradan kesilir Gəncəni tutmaq istəyirlər. Əsas problem budur. Mən ona görə o Gəncəni tutmaq istəyirlər. Gəncədə də hələ heç nə yox idi. Nuri Paşa, o 30 nəfər bir subay qrupu ilə gəlmişdi. Eğitim yapırdılar da. Bir də bizim deməli Şıxlinski, General Şıxlinski Çar ordusundan çox yetenekli bir generaldı. O da könülleri təlim edirdi. Bir de Türk-Rus savaşında tutuklu olan bazı subaylar da zabitlerden kaçarak dağlardan kaçarak gelmişti. Bunlar da yerli Azerbaycanlı gerekli insanları yetiştirirdiler. Ama çok azdı bunların sayı. O zaman Şamiyan'ın indi fikir verin. Şamiyan'ın səlahiyyətinə bakın. Şamiyan'a belə bir səlahiyyət verilmişti. Qafqazların özel komissarı. Bu hem de Doğu Anadolu da bunun etkisine vermişler. Doğu Anadolu'nun. Şamiyan hem Rusya'nın güclərindən istifadə elədi. Hem de Doğu Anadolu'dan kaçan, Rus ordusunda savaşan, daşnakları vs. bütün bunları büyük bir kismini dedi, burada petrol var, zenginlik var, gəlin buranı elinizde saxlayalım. Ve burada da, Bakıda da var dediğimiz gibi bütün Səlyana kadar kan, bütün Bakının elə bil ki, Yevlax şəhəri var, Yevlax şəhəri. Kürt çayı oradan keçir. Gəncə yolunda. İstəyirlər olanı tez tutarlar ki, Türk ordusu gələnə qədər onu orada qarşılayalar. Xaqani bəy, bir dənə sual vardı, soru vardı. Bu çox əhəmiyyət daşıyır. Hansı dövlətləri bunları silahlandırırdılar, onunla bunlara bu qədər güc verirdilər? Bəli. Deməli, ermənilər bəzi məqamlarda, tutaq ki, bax, Rusiya ilə bildik ki, Qafqazlar, Anadolu, İran bölgəsi və Orta Asiya və Şimali Qafqaz. Bütün bu bölgələrdə onlar, deməli, ermənilərin bir siyasəti var. Ermənilər bütün güclərdə təmsil olunmağı sevərlər. Nasıl? Aha, burada Bolşevik Rusiyasında onların bir gücləri var. Başqa bir qrupları Bolşeviklərə qarşı duran əski çarlıq güclərinin sırasındakı Ağ Qvardiyaçılar deyirlər. Bəyaz şeydir, bayraqlı. Onlara qoşulmuşlar. Onların ordusunda ermənilər vardı. Bəzi rəqəmlərdə 10 min. Təsəvvürlər ki, Bolşeviklər ordusunda ayrıdır. Onların ordusunda ayrıdır. Bir de onlarda görev alırlar. Mesela İçişlər Bakanı. Bu cür. Sonra bunları dedik, yine keçen Fransızlarla bağlı. Fransız ordusunun üniformasında Çukurova bölgesinde, Kilikiyə, tarih arazisinde, Adana, Antalya ve Sardıların bulunduğu bölgede, onlar Fransız üniformasıyla, Fransız hərbi geyimiyle hem işğalda iştirak ediblər. Hem de soykırım törədirlər. Bütün bunların belgelerini ben Osmanlı arşivlerinden bulmuşam ve benim kitablarımda onların fotokopisini de yayınlamışam. Tezebirlerin ki bunların orada toprak iddiası var. Kilikçiya deyən Böyük Ermənistanın Kilikçiya hissəsi. Onların düşüncəsine göre. Yani Türkiye'nin güney isimleridir. Bundan başka batı tərəfdə bunlar Yunanlarla da əməkdaşlıq edirdi. Biraz Yahudilerden dəstək alırdı, bunlar başka. Ama İngilizlerden möhtəşəm dəstək alırdılar. Əsasən o baxımdan ki, məsələn, İngilizler bunları məsələn Kipr adasında təlim eləyirdi. Fransızlar, İngilizler orada Fransız kampları vardı, əsker düşərgələri və İngiliz, ermənilər oradan da hazırlanarak oradan dəniz üzərindən
Adana'ya ve Antalya bölgesine hücumu çekmek için fırsat verildi. Bundan başka harada deseniz Ermenilerin görürsünüz ki başka güzel iş birliği var. Demek 20. 1918 yılında Türk ordusu ki geldi bütün Söğütlü'nden azad edildi. Güney Azerbaycan'ı, Kafkasları vesaire Doğu Anadolu'nu. Sonra bu 1. Dünya Savaşı'nda mağlup demeli taraf kimi tanınmıştı. Onun için 1918 yıl Mundros anlaşmasına göre büyük devletler talep koydu ki götürdüğün bölgelerden çıkmalısın. O zaman bu bütün fethedildiği bölgelerden çıktı, mecbur oldu çıkmaya. Çünkü artık İstanbul başlandı işgal olunmaya. Ondan sonra Fransızlar güneyden girdi, sonra Yunanlar girdi. O zaman Doğu Anadolu'da tekrar İngilizler geldi, hərbi müdahale edildi, Ermenileri orada görevlendirdi, Ermenistan'a verdi. Bugün o Ermenistan'da, Batı Ermenistan kim gelir? Kars mərkəzli, deməli 13 iyun, 13 aprel 1919-cu ildə orada Güneybatı Türk İslam Respublikası var idi. Kars mərkəzli, adı belə gedirdi. Güneybatı Kafkaz Kars Cümhuriyyəti. Bu da demokratik cümhuriyyət idi. Orada yerli Rusları, Yunanlar da hətta burada hökumətdə təmsil olunurdu. Ancaq bu demokratik yapı hoşuna gəlmədi İngilizlərin, Türk ordusu çəkilmişdi, amma yerli xalqını oluşturmuşdu. Bu onların hoşuna gəlmədi, ora ordu yeritdilər İngilizlər. 12 min ordu yeritdilər. Avstraliyalı, Yeni Zelandalı onların koloniləri vardı. Onlardan oluşan ordu yeritdilər. Siz bilirsiniz ki, Hintlilər də Erməni şeylərin İngilistan ordusunda Hintlilər də vardı. Yeni Zelanda, Avstraliya, çünki bütün bunlar onun kolonileri deyə hamısı bu tərəfdə Osmanlıya qarşı birləşmişdi. Batıda onlar İtalyanlarla, Yunanlarla məsələn bütün bunlarla birləşərək bir böyük blok yaratmışlar. Həmin bu İngiliz ordusu deyə İngiliz ordusundakı bu qüvvələrlə işğal elədilər deməli. Aprel ayının 13-də 1919-cu ildə Güneybatı Kafkaz Kars Cümhuriyyətini və onun başqanlarını tutdular Maltadasına sürgün etdilər. Maltadasına sürgün etdilər və orada yerli erməni hökuməti yaratdılar Korqanyansın başçılığı ilə. Bu oldu Batı Ermənistan. Həmən bu görədə gələn kimi ermənilər oradakı Yunan türklərdən başqa Yunan, Rus kəndlərində soykırma tatlı şeylərdir, uyğuladılar. Onların da bəlgəsini ilk kəz mən çıxarmışam. Bu onlar üçün çox, onlar üçün çox təhlükəli bir bilgilərdir. O baxımdan ki, bunların Ruslarla, Yunanlarla çox doğma kimi deməli ki, bağlantılar var tarixində və indi də görəcək. Amma əslində bunların ilanlığı orada özünü göstərir və mən o olayı üç devletin arşiv bəlgəsindən ispat eləmişəm. Biri Azərbaycan, biri Türkiyə, biri Rusiya. Ona görə qaçmağa yerləri yoxdur. O yüzdən də o kitabın Moskovada yayınlanmaması üçün ermənilər xüsusi baskı eləyiblər və hətta bir yayın evinə bizimkilər veriblər və Moskovanın bir televizyonunda bizim Fuad Abbasov onun bax bu Rus dilində olan deməli versiyası misallar gətirib yenə ermənilər onu orada qadağan ediblər. Həm də onun orada biz orada parlamentonun deməli salonunda bunun şeyini yapacaqdıq. Təqdimatını və bütün Rus millət vəkillərini, Rus media partiya qurumlarının öncülərini dəvət edib ermənilərin orada yerindar edəcək. Onlar onu başa düşdülər. Ona görə onlar hər tərəfli çalışırlar. Yəni mən demək istəyirəm ki, onların təsəvvürün ki, baxın görün hansı bölgələrdə kimlərlə bunlar daim əməkdaşlıq eləyərək öz belə deyək ki, öz xeyirlərinə heç kimdən, heç kimə sahibi göstərmədən, heç kimin mənafiyini ortaq tutmadan öz mənafiyələrini birinci tutaraq bax, bu soyqırımları etdilər. Və sonradan siz dediyiniz kimi bu prosesdə gəldi o yerə çatdı ki, Zəngəzur bölgəsi
Türk deməli ki, coğrafyasından koparılarak Türk coğrafyası arasında bir maniye kimi oturduruldu. Evet. İstesen o konunun bunun hakkında yok. Bunun hakkında bir hususi bir veriliş koyacağı yok. Sizden danışacağım inşallah. Ama bizim vaktimiz da bitir. 5 dakika bizim vaktimiz kalır. Burada İran'ın siz rolunu xahiş edirəm buyurasınız ki, İran nə işlər gördü, nə qayırdı ondan sonra, nə işlər görür feyli halda. Bu İran xüsusunda da siz danışsınız. Mən sizdən təşəkkür edirəm və sözümüzü bitiririk. Çox sağ olun. Mən yəni bir söz demək istəyirəm ki, ermənilər həmişə öz himayədarlarına qarşı da ilan kimi xain hərəkətlərdə bulunublar. Bir zamanları Osmanlı İmperatorluğu, ondan qabaq Səlcuq İmperatorluğu, onları Yunan zülmündən, Bizans zülmündən azad elədi. Roma İmperiyasının və Bizans İmperiyasının zülmündən qurtardı. Onunla da bağlı çoxlu belgeler var. Onlar Türkleri özlerine xilaskar kimi gördüler. Türkler onları özlerine sığındırdılar. Ama sonra gördünüz deyinədilər, Türklere karşı həm soykırım yaptılar, həm də ki Türkiye'nin karşı torpaq iddiaları yaptılar. İranla ermənilərin müttəfiqliyi sağlam bir müttəfiqlik deyil, bir yalancı ideolojiya bağlıdır. Güya ki, bunlar ari xalqlarındandır. Əslində mənim bir cümləri, bu həmin İran sözünün etimologiyası, əslində İran Türk sözüdür. Tazdırla onu onlar belə deyir, İran öz söz yatağına çəkərək, onu mən sözlüklə izah edəcəm bir zaman. Amma nə demək istəyirəm, bir yalancı nəzəriyyə qruplar Türklərə qarşı blok yaratmaq üçün Hind, Avropa, ari xalqları. Güya ki, ermənilər də İran, belə deyək, farslarla bir əqraba xalqdır. Əslində bunların elə əqrabaları yoxdur. Deyirlər ki, güya biz bir kökdən əmələ gəlmişik. Bir kökdən olmalarına da heç bir dəlil yoxdur. Ermənilər haqqında ayrıca bir veriliş eləyirik, onların kökü bulanı, amma ermənilərin, farsların qohumluğu, bilirsiniz mi nədir? Siyasi nəzəriyyədir. Bu ondan ötürüdür ki, həmi Türkün qarşısında dayanmaq üçün bunlar ikisi süni bir cəhədə yer almağa özlərinə çıxış yolu bilirlər. Əslində götürəndə ermənilər o yüzden bu sualı belə verir. O zaman 18-ci ildə ermənilər niyə bölmək istəyirdi İranı? Yaxşı belə götürək ki, İran bir devletdir. İndiki beynəlxalq hüquqlarından götürəndə yaxşı, sən bunun ərazisində niyə böyük erməni asur xristiyan devləti yaratmaq istəyirdi? Axı sən orada çoxluq deyilsən, ora sənin tarixi torpağın deyil və ora sənin tutaq ki, deyirəm, İran qardaşıyındır, tutaq ki. Və sən oranı niyə bölürsən deməli, səndə qardaşlıq deməli, burada səndə siyasidir. Qaldı ki, İranlıları, məsələn, ermənilərin həmişə İranlıları öz tərəfinə çəkmək üçün siyasəti var. Məsələn belə, taxşı deyir ki, bizi soyqırımdan qurtaran, bizi soyqırımdan qurtarmaq üçün 15-ci ildə güya ki, İran səfiri bizə çox qayrı göstərdi. Osmanlıdakı İran səfiri. Bunu yaltaqlıq deməli, dərəcəsində Rusiya səfirindən də hətta İran səfiri bizi çox dəstək oldu. Hətta mən sizə deyim ki, Nuri Paşanın ordusu burada erməniləri sıxışdırıb, belə deyək ki, məlub eləyəndə də birinci onlar İran maşınında gəldilər barışa. Ona da toxunaraq bir vaxtı. Yəni demək istəyirəm ki, siz bilirsiniz ki, tarixdə bir dəfə Fars İmperatorluğu erməniləri möhkəm qırmışdır. İndi bunlar bunu istəyirlər belə izah eləyərlər ki, güya burada dini nəsəb uyğunsuzluğu olmuşdur. Ona görə Farslar ermənləri demək ki, tarixin müəyyən bir orta əsrlərdə qırmışlar. Onun da tarixi var, yəni hər birliyi gələk nota alıb deyəsən. O yüzden lazım olsa gələcək bir işlərə deyərəm. Amma önəmli orasıdır ki, ermənilər, baxın indi, ermənilər özlərinin həmişə başqa ölkələrdə lobisiliyi gücləndirmək üçün süni dəlillər üzə çıxardırlar, yəni irəli verirlər.
Aktarsanız Yunanlarla başlayacaklar ki biz bile kardeşi. Ama vaktiyle Yunanlara karşı hıyanet edip Osmanlı Selçuk koşunan tarafına geçen ne kadar Ermenilerin olduğunu tarih bilir. Yani sen eğer Yunanla kardeş insan, Bizans İmparatorluğu Selçuklarla buluşanda niye Selçukların tarafına geçtiğini bilirsen. Ya bunlar satkın adamlar da. Harada güc var ona lebek diyeceğim. O yüzden de indiki durumda da ben size bir tane söyleyeyim. Bu Ermeniler bu saat günü bugün Güney Azerbaycan torpaqlarına da, İran torpaqlarına da, məndə də biz bəlgə vardır Rusiya arşivindən götürəcəm. İranın indiki Xəzərin güneyinə qara torpaqlar var ha, qara ərazisi. Güney Azerbaycan deyil amma ora ha. Oranı da xəritəyə salıblar. Orta Asiyanın da, Türkistanın da deməli qərbinin güney qərbinin. Axı bunu hansı ordu ilə, hansı adamla bunun elə Azərbaycanlının hamısı hərəsi bir kasa su töksə Ermənistanı su aparar. Yox, mən ayrı şey demək istəyirəm. Əlbəttə, nəyi demək istəyirəm? Əgər bunlar səmimidirsə, niyə Ermənistan İran torpağını xəritəsinə salır? Bax, sual verirəm. Səmimidirsə, yox, qətən o düzdür. İran hakimiyyəti o özü də onu bilir ki, amma Azərbaycanlıların qabağında onları özünə təhlükə bilmir. Yəni deyir, iki dənə Azərbaycan bir olarsa, super bir güc mənim qarşımda yaranar, öz də çoxlu bunların petrolu, ondan o pulu, paraları vardı, necə ermənilərə qalib gəldilər, elə mənə də o cür qalib ola bilərlər. Bizim sözümüz burada bitir. İnşallah gələn verilişlərdə yenə də xidmətinizdə olacağıq. Çox sağ olun ki, bizim bu proqramda iştirak etdiniz. Çox dəyərli və gözəl izahlarınız üçün sizə minnətdaram. Gözəl xalqımıza çatdırdınız sözlərinizi. Güneyli, quzeyli qardaşlarımızın hamısını buradan salamlayırıq. Allaha tapşırırıq sizi də inşallah gələn görüşlərə qədər. Allah amanında inşallah yenə də görüşərik. Sağ olun ki, bizim bu proqramda iştirak etdiniz.